Cənub bölgəsində kənd təsərrüfatında işlər xeyli canlanıb. Çünki artıq çiyələk mövsümüdür. Fermerlər məhsullarını toplamağa başlayıblar. Hansı sort daha çox becərilir? Bəs qiymətlər necədir? Çiyələk sahələrinin geniş yayıldığı Lənkərandan reportajımız var, izləyək. Üçüncü ildə çiyələk əkinlə başlamışıq. Birinci ildə 6 hektar, hal-hazırda 3-cü ildə 14 hektar ərazimiz var. Sort Murano sortudur. Satış da Bakı bazarındadır. 2026-nın ilk yığımıdır. 961 işçi əkmişik 14 hektara. Son illər Lənkəranda çiyələk təsərrüfatları genişləndirilir. Rayonun kəndlərinin 80%-də bu əkinlə məşğul olurlar. Təkcə Şağlaser kəndində 20 hektara yaxın sahədə çiyələk yetişdirilir. Şağlaser kəndində 14 hektar ərazidə artıq 3 tona yaxın çiyələk toplanılmışdı. 5 hektar ərazidə isə çiyələk yığımı davam edir. Fermerlər məhsuldarlığı ilə seçilən Murano sortuna üstünlük verirlər. Paralel olaraq Türkiyə və İtaliyadan gətirilən növlər də yetişdirilir. İtaliyadan gətirilən Maysa sortunu biz yetişdirmək qərarına gəlmişik və yetişdiririk. Hal-hazırda işlə gedir. Bu hardasa may ayının axırlarına, iyun əvvəlinə belə məhsul inşallah verəcək. Yetişmək üçün biz əsasən buna bu çiyələk sahəsinə gübrə verilir, azot verilir, dəmir verilir. Başqa bir dərman buna verilmir. 3 sortumuz var. Kleri, Murano, Patoloma. Hal-hazırda gördüyünüz sort Patoloma sortudur. Bu digər sortlardan biraz nəyə görə fərqlənir? Yarpağı biraz enlidir, həm də boyu hündür olur. Məhsullarımız çiyələk oktyabr ayında əkilir. Hal-hazırda artıq məhsul vermə dövründədir. Çiyələk yığımı mərhələli olmaqla avqusta kimi davam edir. 1 hektardan 40-45 ton məhsul toplamaq mümkündür. Çox gözəl məhsulumuz olur. 10 yeşik, 15 yeşik bir sahədən, bir karkazdan yığırıq. Məhsulumuz boldur. Hazırda da çiyələk yığılıb və Lənkəranın bütün kəndlərindən kənd təsərrüfatı sahəsində çalışan fermerlər, sahibkarlar bura öz məhsullarını toplayaraq gətirirlər və soyuducuda saxlayırlar. Soyuducunun tutumu 100 tondur. Rayonda 7 ədəd soyuducu anbar fəaliyyət göstərir. Məhsul buradan həm yerli, həm də xarici bazara çıxarılır. Hazırda çiyələyin 1 kiloqramı sahədə 3 manata təklif olunur. Bu günə kimi bizim novar məhsulumuz aprel ayı olduğuna görə novar məhsul da yığılmışdır. Novar məhsul da Respublikanın kənarı az hallarda daşınmaz. Ancaq Respublika bazarlarından marketlərə bu məhsul təhvil verilmişdir. Yığılan məhsullar axşamüstü soyuducu ambarlarda şoklama edildikdən sonra ambarlara vurulur, sonra da ölkə xarici bazarlara daşınır. Qeyd edək ki, ötən il Lənkəranda ümumilikdə 1600 ton çiyələk toplanılıb. Bu il istehsalın 1800 tona çatdırılacağı proqnozlaşdırılır. Nuranə Tələt qızı Aysel Abbasova, ASTV Xəbər.